Salam, hoş gördük. Dağlara bak. Bir dəqiqə. Cavan geologlar xoş gəliblər bizim dağlara. Kalxoz çobanları bugün qaban vurublar. Buyurun, qonaq olun bizə. Uşaqlar, tez olun qalxaq düşərgiyə. Biraz istirahət edək. Bundan o yana yolumuz, bilirsiniz, dağ meşəsindən keçir, baş geolog da Qızılqayada bizi gözləyir. Gidək. Gidək. Kələri gidək. Geri qalmayıb olam. Ha, yaxşı gəl. Qızılqayaya hələ çox var. Dərələrə düşəcəyik. Çaylardan keçəcəyik. İki gün yol gedəcəyik. Geri dağa qalma, gəl görək. Gəl, çəkirəm. Ay, yıxıldım Seyfi. Rizvanın xoşu gəlir partapartdan. Bizi çağırır, gələk. Thank you.
cərimədən azad, oğlanlara aman yoxdur. Seyfi, ritmi bozdun, cərimə. Sına baxmayı, çarptım sağa. Amma Rizvanı gördüm. Bu oyundur Şəfiqə. Hər oyunun öz qanunu var. Gərək qanundan su istifadə etməyəsin. O mənim dostumdur. Mən onu bəlkə səndən daha artıq istəyirəm. Təzə oyun başlanır. Nə olub burada? Heç bir şey, Rusta. Kimin məni daha çox sevdiyi barədə mübahisə gedir. Gəlin, gəlin süfrə başına, gəlin. Ceyran kebabının adı varsa, qaban kebabının dadı var. Buyurun. Dayı ilə danışdım. Səhər ala qaranlığında tərpənərik. Kəşfiyyat dəstəsi yuxarı qalxar. Sən, mən, Oruc dayı, Şabaltı meşəyə baş çəkərik. Gərək bozayının dərisini sabah Qızıl qayıya baş yoluqa hədiyə yaparaq. Parlaq ideyadır. Hə? İşin ikinci yarısında mən də iştirak edərəm. Necə yəni? Siz ayının dərisini baş yoluqa təqdim edəndə irəli çıxıb nitq söyləmək mənim boynuma. Yox. Nə yox? Ayı ovuna sən də gedəcəksən. Nə qədər ki, axtarırsan, qovursan, ov maraqlıdır. Elə ki, öldürdün, ürəkdə izi qalır. Nə üçün başa düşmürsən? Səni sınaqdan keçirirlər. Ayı ovu bəhanədir. Oyun hələ davam edir. Yadında saxla, elə ki, mən birinci zərbəni vurdum, sən ikinci zərbə ilə işi tamamlamalısan. İkinci yeri mənə verməyə sən heç vaxt etiraz etməmsən. Thank you.
Siz düz yuxarı qalxın. Mən qumaşı bu yana aparım. Yaxında palıq böhrəliyi var. Yoxlamaq pis olmaz. Birinci dəfədir Ayovuna gedirik. Amma mən istəmirəm Orucdayının kölgəsində qalaq. Elə ki, o məluna rast gəldik, birinci mən atıram, ikinci sən. Həvəsim gəlsa elə birinci özüm atarım. Gəlməsə, o ayı, o da sən. Boşla, Ayovunda zarafat olmaz. Kafir hardasa yaxınlıqdadır, qumaş bir sürü olur. Bilmirəm, bu tulanın cüssəsi nədir ki, ayı bundan ürküb qaçır? Ayının da ağlı var. Bilir ki, tulanın dalıca əlütfəhli gəlir. Bunu görən heyran olar, mahnı deyər sevincilə. Tez-tez fındıq qırır dələ. Sadə deyil fındıqları. Qızıldandır qabıqları. Nahağıdır bu qan. Ovçu gerək zalim olmaya. Meşk edirdim Orucdayı. Meşk üçün papaq var. Havaya tullayıb vurmaq olar. Nə oldu sənə? Mən oyundan çıxıram. Nə sayıqlayırsan? Oyun nədir? Bilirsən nə var oğul? Əgər Ayovu sənin üçün oyundursa, səndən bizə yoldaş olmaz. Ged otur şavalt ağacının altında, ayaqları ovuşdur. Vaxt yoxdur, biz getdik. Qumaş sizdən daha ciddi ovçudur. Gidək. İndi ki həvəsi yox idi, niyə onu zorla bura sürüdün? İstəyirdim ki, bərkdən boşdan çıxsın Oruc dayı. Dostsuz? Ürəkdən. Başqa yolaq onu mənə mavin təyin edir. İstəyirdim onu yoxlayım, görüm, bərk ayaqda davamı varmı? Nəyə lazımdır? Adam gərək adama inana. Əvvəldən qəs qoyub sınamaq yaxşı deyil. Üstümə tökmə. Rədd ol, mən öldürmək istəmirəm. Əlvidə, əgər canına yazığın gəlirsə, Rizvanın gözünə görünmə.
dayı, yıxılmasa sən boşal. Deyəcəksən bugün orada meşədə nə olub, yoxsa yox? Neçə dəfə deyim? Qısa şiddətli bir çarpışma. Axırda insan qalib gəlib, bəs salam. Yox. Hiss edirəm ki, orada nəsə başqa şey olub. Oruç dayının qolu sarıq. Hələ Rizvan gör nə halda. Elədir. Sustuq kifayətdir, danışmaq lazımdır. Özü də... mən danışmalıyam. Gərək mən danışam. Mən məcbur edərəm, Rizvan danışar. Oruc dayı danışar. Lazım deyil. Bu yalnız bir təsadüfdür. Anne, budur. Nə deyəcək? Zeynir! Yox, yox. İstəmirəm qulaqsına, bu ancaq bir təsadüfdür, istəmirəm! Təsadüf nədir, Aykiç? Ay Oruç dayını boğurmuş, Seyfi onu xilas edib. Rizvan isə... Rizvan? Bəli, Rizvan hamısını danışdı. Fikir eləmə, iş də oldu. Amma Allah eləməsin, ikinci dəfə adamın başına belə bir iş gələ. Thank you.
Zirvələr aşığı tənhadır yenə. Sən axtarmaqdan yoruldun ki, Neyni, nə oxuya bilirəm, nə fokus göstərirəm, nə şah. Onlar da dağları fəth edə bilmirlər. Düz deyirsən. Onda gedək. Qoyanlar sənin üçün oxusunlar, fokus göstərsinlər. Yox, Sevda. Saşa yenə yapışacaq ki, gəl paleontologiyanı təkrar elə. Vokal kvarteti də mənim üçün fəlsəfədən dəm vuracaq. Hərə bir şeyi bacarır. Elədir. Tətili gözləyirdim ki, bunu sübut edeyim. Eləyərsən. İnstitutun dəhlizi gözümün qabağındadır. Lövhə. Orada da sənin şəklin. Kim keçirsə ayaq saxlayır. Baxıb fərəhlə deyir ki, bu institutumuzun ən məşhur, ən adlı sanlı yetirməsidir. Hələlik o divarda imtihandan kəsilmiş tələbələrin siyasi asılıb. Sən aparacaqsan? Mən? Onun bağını. Bilirsən, qarlı dağda. Daşlardan abidə düzəldiblər. Mən istərdim ki, bir neçə gün sonra bu boyun bağı həmin abidənin içərisində olsun. Qalib gələcəksən. Qarlı dağa bir neçə dəfə qalxıblar. Abidən də onlar qoyublar. Bıçaq. Nə? Arxayın ola bilərsən. Sənin boyun bağını mən üç dağ zirvəsini keçib orada qoyacağım. Qarlı dağa siz qalxacaqsınız? Bəli. Necə ki? Yoldaşlarınız kimdir? Biri fokusçudur, biri də xanəndə. Zarafatın yeridir. Əşinə zarafat. Daha nə edim? İkisini də özümə yük eləmişəm. Qərb meydançasına toplaşsınlar. Yaxşı yox. Birinci dəstənin... Buyurun, tanış olun. Qurbanlı Bıqıl. Tofiq Əlizadə. Sağ şadam. İkinci dərəcəli alpinistlər. Hələli ikinci. Belə düşərlər. Bugün ancaq yoxlama, tibb müayinəsi və istirahat. Qərb meydançasına qədər hamınız qalxacaqsınız. Orada düşərgə salınacaq, qayıtmaq vaxtınız müəyyən ediləcək və qalan məsafəni üçünüz qalxacaqsınız. Təramətlə birlikdə. Şamil'in müridlerindendir. Görəsən, alpinist geyimində bu kişi neyə oxşar? Hayır, aparatımı getirməmişəm, şəkilini çəkib aparardılar sizlə. Bələk göz paltarında gedəcək əlində də çomağı, həmişə belə qalxır. Müasir alpinizmində belə şey yol verirsiniz? Bizdə təsir yox. Müasir alpinist paltarı geyindirmişdi, amma tutmadı. Elə birinci yoxuşda aşağı yuvarlandı. Adət eləyə bilmir. Qəribə qocadı var. Dəli, yükümüz biraz da artdı. Düşərgəyə qədər uşaq baxçası, sonra da fəxri təqayüçü.
Hiç ne unutmam sanki. Yok, hiçbir şey. Salamat kalın! Yaxşı. Kızlar, təsəvvür edirsiniz. O məşhur bir qəhrəman kimi qayıdacaq. Birdən elə olmadı. Ne danışırsın? Aşağıda mağara var. Geceləmək olar. Geceləmək nədir? Gün ortadan təzə ötür. Qaranlıq düşənə qədər ikinci zirvən keçməliyik. O yer qorxuludur. Nə durmuşsunuz? Gəlin görək. Doğrudan bəlkə burada qala. Mağarada yatarıq. Qoray pişirərik. Radio. Ona səs verən var mı? Var, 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 var. Var, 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 var. Ay, var, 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 var. Dincələk. Dincələk. Rəylər bilindi. Qərar qətidir. Biz ikinci zirvəni daşmalıyıq. Sen Tofiq'in alı haraldır. Ali iç. Lumuş restir. Daha az kalıp. İç. Qəm yemeyin uşaqlar. Ben yaxşıyam. Yanır, bərk qızdırır.
Dünün hiss eləmişdim. Əlinə yapışanda gördüm ki, hissisi var. Yeni yatıb. Gərək mağarada qalıb gecəliyəydik. Hər halda bir keçiddə qabağa düşdük. Sən bilən davam getirər? Getirməz. Baxtından küsün. Hanı o əsarət iqa. Oya da onu görün. De ki, yemək hazırdır. Paho, qeyb olub ki? Buradayam. Qarı təmizləyirdim. Zəhrimarı həmişə külək burası olurur. Al, Saşa. Sən bu yerlərdə çox olmuşsan. Nə deyim, ay oğul? Abalakov qardaşları ilə gəlmişəm. Bir dəfə iki ingilislə, Çaparici ilə dava vaxtı kəşfiyyatçılarımızı gətirmişəm. Bir də Fatma ilə. Bəs çeysin gə, dağlar pələnginə, bələşilik eləməmsən? Onu tanımıram. Tamamilə yadımdan çıxmışdır. Axı Tensikin özü bələşçidir. Bir də onun Nepalda yaşayır, Himalay dağlarına qalxır. Dayan, dayan, Abalakovları tanıyıram, məşhur alpinistlərdir. Caparidzini də tanıyıram. Kəşfiyyatçılarımızın şücaiyyəti haqqında eşitmişəm. Bəs Fatma? Siz burada xəstənin yanında qalasınız, hə? Yox, elə şey olmaz. Qalmalısınız. Biz ayrılmamalıyıq. Siz qalın, mən tək gedim. Dördümüz də getməliyik. Axı, xəstə var. Bağışla, Kamil. Dedim ki, siz zirviyə qalxana qədər, mən də biraz dincələrəm. Bağışla. Yoxuş küdüz oldu, adamla atası yanır. Yavaş yavaş gücdən düşürsən. Maşın kimi üçüncü sürətdən birincə keçirsən. Bu hələ harasıdır. Nə fikirə getmişsən, hə? Heç, cibimdə bir şey var. Sən bilən qadın boy baxısı nə qədər gələr? Malı nədəndir? Malı? Adi şişədən. 100 qram. Necə ki? Məlumatına görə çox sağ ol. Bu dolaydan sonra zirvədir zirvə! Qarlı dağın başını duman alır. Bəs geri qaydaq? Necə? Nə? Geriyə? Geri dönək, düşərgə qaydaq. İnsafın olsun, ay qoça! Olmaz. Qarlı dağ bağlanır. Cəhənnəmə ki! İstəyir laf başdan başa od tutub yansın, uçub dağılsın. İrəli! Mən getmirəm. Alvarmırıq. Saşa, Tofiq, irəli! Qoy qalsın. Sənin üçün ölü bitsə deyil ki, onsuz da keçinərik.
Oho, o da bir bağ. Bu kişi elə bir avtomatdır. Azlanır, tərpən. Sərin şeytan var. Aşı, mən sənin üçün ölçü idarəsiz at deyiləm ki. Her şeyi görürsen? Görürüm. Sıra dağlar, kayalar, valla. Aşağıda süzer, kartalı da görürüm. Dağların ardında ise İnstitut dəhlizi görünür. Necə yani dəhliz görünür? Orada geride kalan tələbələrin siyasi asılı. Ancak indi İnstitut'un en məşhur tələbələrinin şəkli asılacak. Hiçbir şey başa düşmürüm. Dayan, dayan. Sen bunun hatırına zirveye kalkmışsan? Bəs nəyin hatırına? Yoksa bu boyda dağa sen bilen radyo kulağı asma için kalkmışsan? Aşağıda bertten deyilen sözleri yukarıda yavaştan demek məsləhətdir, uğur. Enmek lazımdır. Daha burada kalmak olmaz. Yine duman gelir.
Mən tətili gözləyirdim ki, bunu subut edeyim. O huşunu itirib. Bura gəlin, tez! Tez, tez! Parıltıda gözlülüğü sen hansı aklından çıkarmışsan? Özümde bilmirəm. Ağrıdır. Heç mi görmürsən? Yaman. Gözlerim eli bir tökülür. İsti bu. Qaramaz dayı, bəs Kamil, axı heç bir şey görmür. Mən qalıram. Siz mənə bir yer tapın, mən burada dalğalanam. Başına va gəlir? Yox, gözlərim tutulub. Axmalıq eləmə Kamil. Gözlüyü mən özüm çıxarmışam, heç kəsin günahı yoxdur, siz mənsiz qaydın. Bəlkə xəstəni qoyub qalsın. Biz ayrılmamalıyıq. Hala, mən tək gedim. Dördümüzü getməliyik. Mən qalmalıyam. Bağışla Kamil. Təqsir özündədir, gözlüyümü özüm çıxarmışam. Başa düşdün? Yox, başa düşmədim. Dördümüz kalkmışız, dördümüz de düşeceğiz. İpi tut. Tuttum. Tut. Tuttum. İpi tut. Yukarıda ne tez peşerirdin Ferhamez dayı, yoksa dua okuyurdun? Merpiş eləmişəm bala. Belki danışasan bizde bile. Eh oğul, bu tesbihi evlendiğimiz gün Fatmiye bağışlamıştım. 100 tanesi vardı, heresi bir il demektir. İldə bir danəsini saptan çıxarardım. 38 danəsi qalanda Fatma bu dünyadan köçdü. Ancaq şərti yerinə yetirirəm, indi cəmi 17-si qaldı. Nədən danışırsınız? Dağlardakı məhəbbətdən, təsbihdən. Sənə nə oldu ki, amir? Yadımdan çıxıb bir şey vardı, mən onu zirvədə qoymalıydım. Yoldaşlarımla bir iple bağlı gezmeye adet eləmişəm. Yadından çıxıb, bu zirvədə qalmalıydı, ver deyirəm. Vermərəm, sakın uzatacağım. 100 mıncıq olsun, 100 ilə bərabər. 100 ilə.
kızı göyde aktarırdım, yerde tapmışam. İnsafın olsun Aydayı, hiç bilirse Spartak kağıdı ne diyor. Özünü yorum oğul, bizim kentten senin şehre çoklar gelir. Kayıt değil. Bir de çabala kız der şehirden. Ah bu sözler sizin adınıza yaraşmın abuz Erday, ayıp. Artık danıştım. En iyi konağımsa. İnsafa gel abuz Erday. Ver gel kızım. Bu kişi seni şehre parmak istiyor. Lap ceyran kimi kaçırsan. Ama baban seni bırakmak istemir. Ele bilir ki gelip bir de bura kayıtmazsan. Laçından gelen güvenlik müstemizade baş sensörün yanına çağırılır. Ay kızlar, teze haber, teze haber! O kız yarıştan evvel canına kulluk edir. Bu da teze idman rejimidir. Ne olsun ki, her an öz adeti var. Deyirler bu kız gündelik harcını indan alıp koyup cibine. Özdanca tuz çöreğiyle dolanır. Ama ben işitmişim ki bu traleye kısa da mümin. Şehrin o başından bura piyada gelir. Belki pul yığır he. Göre sen ne alacak? Ağır iney alacak. Kızın adı neç oldu? Gülbenin Türkler Zade. Sizin baş derdörün namında öldüyüller. Kaçanda balalarına külə dolacaq. Nə olar ki? Biz küləklə dostuq. Yox ha, daha kiminlə dostsun? Qayalarla, uçurumla, dağlarla. Hər halda qısa tumanda qaçmaq daha yaxşıdır. Nə var, bəyənmirsən? Sən kaçından belə kürbəni sürdən zədəndirəsə, onu baş qısaltıqı yanına göndərsin. Ona təhkim ediblər səni? Hə. Uzun sürməz. İlk yoxlamada çıxacaq. Səni axtarmaqdan yoruldum, tez ol, indi qaçacaqsan. Əgər icazə verirsinizsə, başlaya bilərik. Hey, mənə nə dəxli? Dəxli olur ki, idman ilk növbədə intizam tələb edir. Başladıq. O indi neyəcək? O atacaq, biz də qaçacaq. Bir komandir sənə azlıq verir. Bəs Bəşirzadə buradan getsə, nə inərsən? Heç nə, onda mən də gedərəm. Dikkat! Kaldı dala. O kimdi o? Şalvarı düşüyor. Başında da yaylığı. Bak şalvar anda kaçma oldu. Anca öne kaçıyor. Geçti, geçti, geçti. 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 Aferin, aferin. Başından gelen.
Ay yaşa seni! Yok, araba, araba. Aa, dayandı ki. E sana ne oldu? Merhaba. Bu kızın ağlı başındadır. Bəs necə, onun diqqətini yayındırdılar. Odur o iki oğlan. Aləmdir ki. Birdən bu oğlanlar ona Spartakiyada vaxtı rast gəldilər. Elə eləyin ki, rast gəlməsinlər. Bura bax, bəlkə sən onun başqa vərdişlərinə də bələdsən. Gül kimi qızdır, gəl bir də yoxlayaq. Starta! Xayiş edirəm, heç olmasa bircə dəfə axıracan qaç. Axı sən onları asanlıqla keçirsən, məni bir avr eləmə. Tez ol. Çox qəribədir. Nə? İndi görərsən. Görək bu dəfə necə qaçacaq. Ah, qaldılar. Yox, qalmayacaq. Gəl, mərz gələk. Mərz gələk. Keçəcək. Ah, çatdı. Çatdı. Anı. Ah, keçin. Keçin. Hə, bir də. Öpdü. Bir də. Ah, keçdi. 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 Birinci gedir, gördün ki? Bu nədir, ay qız? Yatmağa yer tapmadın? Mən getmək istəyirdim. Amma Murad əmi dedi ki... Sən necə bilirsən, getsəm yaxşıdır? Necə deyim, hər halda babana xeyrin dəyər. Heç qana bilmədim. Məni bura niyə gətirdilər? Gedək. Evə qayıdıram. Nə dedilər, elədim. Bəs deyil, qaçdım. Bəs deyil. Səni çağırırlar. Niyə? Əlini ver. Əlimi ver. Nə deyirəm, sənin xətirinə bir də yoxlayaq. Şəxsən mənə hər şey aydındır. Tələsmə ediriz. Bir qulaq az qadasın. Axı bu qız dağdan gəlib, bir çox şərtlikləri başa düşmür. Deyəndə burdan ora qaz ona mənasız görünür. Dağlarda babasına kömək edirdi. Bilirdi ki, o yan bu yana nə üçün qaçır. Qoyun qızını bir yerə yığırdı. Lap ot parçası idi. Aa, İdris! Deyəsən o başa düşmür ki, burada onunla yanaşı qaçan rəqibidir, hə? Qələbə çalmaq iradəsi. İdman etirası olmayan bir adamdan heç bir vaxt idmançı çıxmaz. Axı sən onu qızıqlandırmağa, onda qələbə və soyatmağa heç bir səy göstərməmsən. Bir də ki, o sizin qızları lap asanlıqla ötüb keçir. Bəlkə də elə buna görə özünü belə aparır. Odaya gəldilər. Təhvil alın. Nə çağırmısınız? Həh, starta. Amma yaxşı olar ki, axıra kimi qaçasan. Bu dəfə tək qaçacaq? Yox, Teymurla. Deyirlər, qızların heç biri onunla ayaqlaşa bilmir, Teymur. Qızla qaçacaq? Starta! Özünü gözlə, Teymur! Ürəyini sıxma, Teymur, bəlkə apardın. Qorxma, mən buradayım. Teymur, elə ki gördün, ötür, yapışa təyirlə. Dikkat! Barış! Həm də onu gördün! Teymur, ürəyini! Teymur, ürəyini!
İstəsəydim səni ötərdim. Yox, əşi. Bəs niyə ötmədin məni? Yaxşı düşməzdi. Onların çempiyonudur. Bura bax, qızcığaz. Mən yarım sürətlə qaçırdım. Mən də. Ey! Dayan bir, gəl bir də qaçaq. Bir də qaçaq. İşitdin? Hə. Cəmi onda bir saniyə geri qaldı. Özü də Teymurdan. Deməli, götürürük. Nə deyim? O qaçış xəttini tapdalayır, buna görə yarışdan çıxarırlar. Söz danışdı, öyle dəri. Haçan, bir həftədən sonra yarış başlayır, onunla kim işləyəcək? Gülbəniz deyil. Gör nə tez görüb götürür bu qız. Yaxşını pistən ayıra bilir. Heyif ki, qaçış xəttini tapdalayır. Vəssalam. Əhmədzadə Səlim. Bəs bizim Kemal. Kartaşov Nikolay. Amma nə sürətlə qaçır? Mənə qələbə lazımdır. Mücərrəd sürəti nə inirəm? Əsas qələbə Spartakiyadanın kütləvi olmasındadır. Qələbə bir də ona görə qiymətləndirilir ki, bu yarışda uzaq rayonlarımızdan gələnlər də iştirak edirlər. Mən bu laçınlı qıza bel bağlaya bilmərəm. Başqası ikinciyə, üçüncü gəlib biraz xal qazana biləcək, bu isə birinci gəlsə də xətti tapdalayıb yarışdan çıxacaq. O gün bə gün yox, saat ba saat deyişir. Murad dayı. Gəl qızım. Mən gidə bilərəm. Yoldaş Məmmədovdan soruş. Yoldaş Məmmədov. Buyur. Deyəsən, darıxmısan? Getmək istəyirsən? Əlbəttə. Məncə, heç birimiz istəmirik ki, o getsin. Düzdür, qalsın. Mən razıyam. Komandamıza daxil edilsin. Etiraz etmirəm. Gülbənizin yığma komandamızda iştirak etməsinə kim tərəfdardır? 7 lehinə, 1 əleyhinə. Siz onlardan nəcibsiz. Bu da məndən yadigar. Nəyimə gərəkdir? İstəyirəm, biləsən ki, bircə yanlış addımın bizim hamımızı nə qədər geriyə ata bilər. Thank you.
necə yanlış attım. Dikkat! Cəməlini görə bilmədin. Hələ getməyəmə çox qalıb, bir neçə saat. Şəhəri sənə göstərim. Göstər. Görürsən, buradan baxanda şəhərimiz lap stadionun meydançasını xatırladır. Elə bil, sən bu saat sahil boyu qaçıb, finish lentini qıracaqsan. Bu lenti pək qanadlara çevriləcək. İstəsən, bu qanadlar səni göyün ənginliyinə ucaldar. Sən Moskvanı, çox-çox şəhərləri, bütün dünyanı, bütün yer izini görərsən. Əgər mənim qanadım olsaydı, şəhər üzərində bir az da uçardı. Sonra da evimizə qayıdardım. Sənin müvəqqəbiyyət böyük idman şöhrəti gözləyir. Sənə böyük xoşbəxtli yüz verə bilər. Mən onsuz da xoşbəxtəm. Ay, darıxmırsan? Bilmirəm. Yox, darıxıram. Kimin üçün? Babam üçün, dağlar üçün, qayalar üçün. Yox, başa düşmürsən, sən heç bir şey başa düşmürsən. Nə oldu sənə? Elə birdən dəyişdin. Necə ki? Əvvəl başqa idin, səsli, köylü. Hansı yaxşıdır? Əvvəl bundan yaxşıydı. Məncə sussam daha yaxşı olar. Niyə ki? Bilmiyorum. Gülbəniz. Nə var? Ora girmək olmaz. Mən yenə də xətti taxtalamışam. Hə. Hanı o xətt? O xətlər hər yerdə var. Hər yerdə qayrı-qanun xətləri var. Mənim üçün də? Hamı üçün. Oo. Birdən səni buraxmadım. Qaçaram. Çataram. Mərc gələk. Çataram Gülbəniz. Əgər çatsan, burada qalaram. Qayıtdı.
Thank you.